Bu mənzildə hər otağın öz gözəlliyi var. Mən xüsusilə qonaq otağını bəyəndim. Ölçüsü də yaxşıdır, genişdir, rahat bir qonaq otağı var, işıqlıdır, gün düşən mənzildir ümumilikdə. Geniş 3 otaqlı mənzildir. Yerləşməsi də yaxşıdır. Yerləşir Gənclikdə, Gənclik metrosuna yaxın. Yeni tikili bina, yeni təmirli və təmirdən də sonra yaşayış olmamış. Dediyim kimi geniş 3 otaqlı mənzildir. Təzə təmirlidir, təmirdən də sonra yaşayış olmur. Necə görürsünüz, elə də satılır. Bütün mebel, texnika hamısı qiymətə daxildir. İndi mən mənzildə göstərəcəm ümumilikdə nə var, nə yox. Vaxt itirmədən başlayırıq mənzilin giriş hissəsindən. Bura bizim giriş qapımızdır. Daxil olduqda üzbözdə bu hissədə belə böyük güzgü yerləşdirilib açarlıq bufiqimiz var və girişdə döşəmə ümumilikdə qranitli isti döşəmə ilə təchiz olunub. Sol tərəfimizdə burada divar içi dolab yığılıb, içərisini göstərim. Dərinlik də çox yaxşıdır demək olar. Tam axıra kimidir. Bu hissədə aksesuarlar yerləşdirməsi yerlər nəzərə alınıb. Siz istədiyiniz zaman başqa əşyalar da yerləşdirə bilərsiniz. İşıqlı mənzildir, gün düşən mənzildir, onu deyim. Ümumilikdə divarlarda açıq rəngli divar kağızlarından istifadə olunur. Otaqların yerləşməsini nəzərə çatdırın. Burada sağ tərəfdə mənzilin sanitar qovşaqları yerləşir. Buranı gördünüz, mənzilin qonaq otağıdır. Burada deməli 2 yataq otağı və burada isə yerləşir mənzilin mətbəxi. Girişdə işıqlandırma da ümumilikdə spotlardan və bura işıqlardan istifadə olunub. Ümumi olaraq göstərim və elə keçək başlayaq. Qonaq otağından mən nə var, nə yox, bütün detalları sizin nəzərə çatdırım ki, sizdə belə deyim, bütün tam fikir formalaşsın mənzil haqqında, qaranlıq məqam qalmasın. Qonaq otağımızdır. Dediyim kimi eni, uzunu yaxşıdır, yəni dar uzun otaq deyil. Burada nə var, mən sizə göstərim. Böyük masamız yerləşdirilib. Burada 6 nəfərlik pərdələr asılı. Dediyim kimi divarlarda bura işıqdan istifadə olunub. Kondisioneri kimi hər bir şey qoyulub hazırdır. Böyük künc divarımız var bu hissədə. Mərkəzdə jurnalimiz. Dizayna uyğun tablolarımız, divarda dekorlar, bura işıqlar. Mərkəzdə gözəl lüstrumuz. Bu hissədə TV stand yığılıb sağ və aşağı hissələr şkafdır. Burada da aksesuarlar qoyulub. Gözəl də dizayna uyğun böyük ekran televizorumuz yerləşdirilib. Dediyim kimi aşağı hissə bu hissələrdə şkafdır. Burada əşyalarınızı yerləşdirə bilərsiniz. Otaqlarda döşəmə parketdir. Burada belə dekor saatımız da yerləşdirilib. Yəni gözəl, geniş qonaq otağımız var. Keçək, vaxt itirmədən mən sizə göstərim digər otaqları. Burada yerləşir mənzilin mətbəxi. Dediyim kimi hər otağın öz gözəlliyi var. İnşallah gəlib canlı baxanda da şahid olacaqsınız. Geniş mətbəximiz var və bu mətbəxdən eyvana da çıxış var. Görürsünüz, buradan da çıxış var. İstilik sistemi kombidir. Görürsünüz, quraşdırılıb, aparat hazırdır. Burada da döşəmə girişdə olduğu kimi qranitli isti döşəmə ilə təchiz olunub. Yeni, gözəl mətbəx mebelimiz yoxdur. Görürsünüz, tam axıra kimi yuxarı hissələrdə hamısı şkafdır. Bütün texnikalar qoyulub, soyuducu, sobalar, paltaryan, yəni hər bir şey var. Sadəcə köç, belə deyim, gir yaşam mənzildə. Əlavə nəsə almağa ehtiyac yoxdur. Burada 4 nəfərlik masamız yerləşdirilib. Divarlarda led qadaraq, dekor güzgülərdən istifadə olunub. Tavan hissəni ümumi olaraq göstərim. Lüstr, spotlar, yəni şkafları da göstərim. Yəni dərinlik barədə tam təsəvvür yaransın. Yəni bütün əşyaları rahat yerləşdirə bilərsiniz və qaz peçi aspiratorlar da hamısı hazırdır. Üst hissəsi mərmərdir. Yenə tablolarımız da yerləşdirilib. Burada da kondisionerimiz var. Bütün otaqlarda yəni bir sözlə əla mənzildir. Gəlin mən sizə göstərim buradan mənzilin yataq otaqlarını. Bura bizim əsas yataq otağıdır. Dediyim kimi mənzil gün düşən mənzildir. Yəni ki, videodan da hiss edirsiniz. Otaqlar çox işıqlıdır. Yəni bu əsas önəmli nüanslardan biridir. Ümumilikdə mənzildə mənzilin gün düşən olması. Burada da hər bir şeyimiz var. Taxtımız yerləşdirilib. Görürsünüz. Burada da yenə kondisioner var. Tavan hissəni göstərim. Bu hissədə güzgü yerləşdirilib, şkaflar və yataq otağın bu hissəsində yenə də şkafımız var. Tam axıra kimidir. Bu hissədə də yəni əşya yerləşdirmək üçün heç bir problem yoxdur. Tam rahatlıqla yerləşdirə bilərsiniz. Dediyim kimi döşəmə də parketdir. Keçək, mən sizə göstərim ikinci yataq otağını. Yataq otaqları yan-yanadır, yəni burada
İkinci yataq otağı digər yataq otağına ölçü olaraq balacadır. Buranı istəsəz uşaq otağı, istəsəz böyük yataq otaqda kimi istifadə edə bilərsiniz. Buradan da mənzilin eyvanına çıxış var. Həm buradan, həm də mətbəxdən. Buranın da özünə məxsus gözəl təmiri var, maraqlı. Üstürlərdən istifadə olunub o hissədə. Make-upımız güzgü yerləşdirilib. Burada yenə şkafımız var. Bunların hamısını göstərirəm ki, ev haqqında tam təsəvvür formalaşsın sizdə. Tam axıra kimidir. Keçək, mən sizə göstərim mənzilin sanitar qovşaqlarını, sonra kvadrat, qiymət və digər məlumatları hamısını nəzərinizə çatdıracağım. Burada deməli yerləşir. Dediyim kimi bayaq göstərmişdim, girişdən sağ tərəfdə. Bura kiçik sanitar qovşaqdır. Ümumi olaraq göstərirəm, bütün aksesuarlar tam olaraq hazır vəziyyətdədir. Burada isə yerləşir mənzilin, belə deyim, ümumi əsas sanitar qovşağı. Burada da hər bir şey var, görürsünüz. Geniş duş kabinimiz yığılıb. Gözəl moyladırımız var burada. Divar içi unitaz. Yəni hər bir şey tam hazır vəziyyətdədir və təbii ki, sanitar qovşaqlar da isti döşəməklə təchiz olunub. Belə mənim mənzildə olan hər şey sizin nəzərinizə çatdırdım. Keçək məlumatlara. Yerləşir, dediyim kimi, Gənclikdə, Gənclik metrosuna yaxın. Baş mütəşəkkil Cinayətçılıqla Mübarizə İdarəsinin yanı, yəni qısaca Bandatdelin yanında, banditizmin yanında. Yeni binada, yeni təmirli və təmirdən sonra yaşayış olmamış, tam hazır 3 otaqlı mənzildir. Yerləşir 8-ci mərtəbədə, 15 mərtəbəli binanın 8-ci mərtəbəsində. Necə görürsünüzsə, elə də satılır, bütün hər bir şey qiymətə daxildir. Ölçüsü 117 kvadratdır. Və mənzilin start olaraq qiyməti 470 min manat təyin olunub. Əlavə məlumat üçün göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz.